Salam uşaqlar. Bugünkü dərsimizin mövzusu qidamızda, məişətdə mürəkkəb efirlər mövzusudur. İlk öncə təqdimatımı başlamazdan əvvəl belə bir sual vermək istərdim. Sizcə meyvələrdən, eləcə də ətir və atikalonlardan gələn xoş iy hansı maddələrin iyidir? Çiçəklərin, meyvə və gilə meyvələrin, ətir və atikalonların xüsusi xoşa gələn iyi məhz onların tərkibindəki mürəkkəb efirlərin olması ilə əlaqədardır. Bildiyimiz kimi, mürəkkəb efirlər karbon turşuları ilə spirtlərin qarşılıqlı təsirindən əmələ gələn üzvü birləşmələrdir. Onlar suda yaxşı həll olan, sudan yüngül, uçucu maddələrdir. Aşağı molekullu karbon turşularının sadə bir atomlu spirtlərdən alınan mürəkkəb efirləri rəngsiz, uçucu, əksər hallarda meyvə iyinə malik mayələrdir. Yuxarı molekullu karbon turşularının mürəkkəb efirləri isə rəngsiz, bərk maddələrdir. Sintetik mürəkkəb efirlər meyvə essensiyaları şəklində digər ətirli maddələrlə yanaşı meyvə şirələrinin, sərinləşdirici içkilərin və qənnadı məmulatlarının istehsalında ətir və atikalonların hazırlanmasında geniş şəkildə istifadə edilir. İndi gəlin belə bir sadə təcrübə ilə tanış olaq. Mağazalardan aldığımız dadı və qoxusu şirin olan qazlı suyun tərkibində hansı maddə var ki, məhz o qazlı suya armudun xoş ətir və ləzzətini verir? Bu mürəkkəb efiri əmələ gətirən üzvü maddə sirkə turşusunun izoamil efiridir. Bu mürəkkəb efiri almaqdan ötürü əvvəlcə izoamil spirti ilə sirkə turşusu qarışdırılır və üzərinə su çəkici maddə kimi qatı sülfat turşusu əlavə edilir. Sonra 10 dəqiqə müddətində su hamamında qızdırılaraq soyuq su olan qaba tökülür. Bu zaman ətrafa armud qoxusu yayılır. Daha bir sadə təcrübə ilə tanış olaq. Gəlin bir portağal qabığını götürək və onu alışqanın köməyi ilə yandıraq. Bu zaman nə müşahidə olunur? Bu zaman məlumdur ki, portağalın qabığı yandıqda ətrafa məhz portağal iyisi yayılmağa başlayır. Bu isə onun qabığının tərkibində məhz mürəkkəb efirin olması ilə əlaqədardır. Bəs bu hansı mürəkkəb efirdir? Bu, sirkə turşusunun oktil efiri olan mürəkkəb efirdir. Laboratoriyaya daxil olanda albalı iyisi hiss olundu. Hər şey aydındır. Kimyaçı laborant mürəkkəb efirin alınması reaksiyasının təcrübəsini aparır və bu zaman ətrafda albalı qoxusu yaranır. Eləcə də tort, şirniyyat və qənnadı məhsullar hazırlanan, qazlı içkilər istehsal edən sexləri mürəkkəb efirlərsiz təsəvvür etmək mümkün deyil. Bu mürəkkəb efirlər bizim qidamızın əsas hissəsini təşkil edir. Uşaqlar, bəs bilirsinizmi, mürəkkəb efirlərin çoxusu meyvə ilidir. Elə isə gəlin, meyvə hissi verən mürəkkəb efirlərlə tanış olaq. Məsələn, yağ turşusunun etil efiri ananas, yağ turşusunun metil efiri alma, sirkə turşusunun amil efiri banan, sirkə turşusunun izoamil efiri armud, qarışqa turşusunun butil efiri albalı, qarışqa turşusunun izobutil efiri moruq. Propion turşusunun etil efiri isə ərik kimi meyvələrin iyini verir. Sirkə turşusunun benzil efiri yasəmən, qarışqa turşusunun 2 fenil etil efiri isə xrizantem güllərinin ətrini verir. Mağazalardan aldığımız və saçlarımızı yumaq üçün istifadə etdiyimiz yuyucu vasitə olan şampunların, əllərimizi yumaq üçün istifadə etdiyimiz ətirli sabunların, dezodorantların hamısı məhz meyvə və gilə meyvələrin, çiçəklərin xoşa gələn, özünə məxsus ətrini verən mürəkkəb efirlərdir. Mürəkkəb efirlərin ədviyyat maddələri kimi qida əlavələri də tətbiq edilir. Hazırda mindən çox sintetik və təbii
Ədviyyat maddələri məlumdur. Onların əsas hissəsi xoş ətirli bitkilərdən alınmış ekstraktlardır. Sizcə, mürəkkəb efirlər heyvan və bitki yağlarının da tərkibinə daxildirmi? Bəli, yağlara tərkibində 3 atomlu spirt olan gliserin və karbon turşularının qalıqları olan mürəkkəb efirlər daxildir. Bu maddələr bizim qida məhsullarımızın əsas hissəsini təşkil edir. Mürəkkəb efirlər sərinləşdirici içkilər, yoğurt, parfümeriya, sabun, yuyucu vasitələr istehsalında geniş tətbiq edilir. Bir çox mürəkkəb efirlər isə plastik kütlələr, laklar, sintetik liflər və dərmanların istehsalında geniş istifadə edilir. 19-cu əsrin sonu və 20-ci əsrin əvvəllərində üzvi sintezin inkişafının ilk dövrlərində çoxlu sayda mürəkkəb efirlər sintez olunaraq farmakoloqlar tərəfindən sınaqdan keçirilmişdir. Belə ki, həmin sintetik mürəkkəb efirlər xüsusi özünə məxsus iyi ilə seçilən validol və digər dərman preparatlarının alınmasının əsasını təşkil edirdilər. O dövrdə metil salisilat mürəkkəb efiri isə ağrılara qarşı dərman preparatı kimi geniş istifadə olunurdu. Hal-hazırda bu cür tərkibli mürəkkəb efirləri daha effektli dərman preparatları əvəz edir. Bununla da biz sizinlə qidamızda, məişətdə mürəkkəb efirlər mövzusu ilə tanış olduq. Sağ olun, diqqətinizə görə minnətdaram.